Vaxtınız xeyir, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən hadisələrdən anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Türkiyə Respublikasının vitse-prezidenti Fuad Oktay Azərbaycana rəsmi səfərə gəlib. Səfər çərçivəsində iki respublika arasında iqtisadi əməkdaşlıq üzrə birgə hökumətlər arası komissiyanın 8-ci iclasının protokolu imzalanıb. Bugün Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında iqtisadi əməkdaşlıq üzrə birgə hökumətlər arası komissiyanın 8-ci iclasının protokolu imzalandı. Protokolu Azərbaycan Başnaziri Novruz Məmmədov və Türkiyənin vitse-prezidenti Fuad Oktay imzalayıblar. Protokolda komissiyanın 8-ci iclasının Azərbaycan və Türkiyə arasında müxtəlif sahələrdə əlaqələrin inkişaf etdirilməsinə müsbət təsir göstərəcəyinə əminlik də ifadə olunub. Eyni zamanda Azərbaycan ilə Türkiyə arasında müxtəlif sahələrdə əməkdaşlığa dair müzakirələrin nəticəsi olaraq iclasın protokoluna əlavə kimi tərtib edilmiş fəaliyyət planı da qəbul edilib. Müsavat partiyası 9-cu qurultaya hazırlaşır. Partiyanın başqanı Arif Hacılının sözlərinə görə növbəti qurultay oktyabr ayının 12-sində keçiriləcək. Müsavat partiyası 9-cu qurultaya hazırlaşır. Qurultayın 12 oktyabr tarixində keçiriləcəyi planlaşdırılır. Bu barədə Müsavat partiyasının başqanı Arif Hacılı deyib. Onun sözlərinə görə qurultaya təqribən 400-ə yaxın nümayəndənin seçiləcəyi gözlənilir. Qurultayın keçiriləcəyi məkanla bağlı isə rəsmi qurumlara hələ ki müraciət olunmayıb. Müsavat partiyası 1911-ci ildə yaradılıb. Azərbaycan Xalq Cümhuriyyətinin qurucularından biri Məmməd Əmin Rəsulzadə yaxından iştirak edib. 1920-ci ildə Azərbaycanın işğalından sonra bu partiya əsasən mühacirətdə fəaliyyət göstərib. Ukrayna və Gürcüstan Azərbaycan Respublikasının işğal edilmiş Dağlıq Qarabağ bölgəsində 2019-cu il 8 sentyabr tarixində yerli idarəetmə orqanlarına keçirilən seçkiləri tanımadıqlarını bəyan edib. Rəsmi Kiyev bu seçkilərin Azərbaycan Konstitusiyasını, beynəlxalq hüquq normalarını pozduğunu və hüquqi cəhətdən qeyri-qanuni olduğunu deyib. Görünür, bu fikirlər rəsmi Yerevanın hiddətinə səbəb olub. Ukrayna və Gürcüstan Xarici İşlər Nazirliyi işğal altındakı Qarabağda yerli idarəetmə orqanlarına keçirilən seçkiləri tanımadıqlarını deyiblər. Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Nagdalyan keçirdiyi brifikdə deyib ki, separatçı rejim demokratik seçkilərin keçirilməsində ciddi təcrübəyə malikdir. Ukrayna isə seçkiləri tanımaqdan imtina edib və Azərbaycanın bütövlüyünü beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində qeyri-şərtsiz dəstəkləyir. Qonşu Gürcüstan da Qarabağda keçirilən seçkiləri tanımadığını bəyan edib. Tiflisə qeyd edilir ki, Gürcüstan Azərbaycanın beynəlxalq hüquqla tanınmış suveren sərhədlərinə hörmətlə yanaşır. Ukrayna prezidentinin siyasi məsələlər üzrə müşaviri Ali Radanın deputatı Nikita Paturayev mediyaza verdiyi bəyanatda deyib ki, Kiyevin mövqeyi bəllidir və bizdən seçkiləri tanımamaqdan başqa mövqeyi gözləməyə dəyməz. Beynəlxalq hüququn prinsipləri bizim xarici aqressiyada müdafiəmizdir. Sentyabrın 16-dan Azərbaycan ordusu geniş miqyaslı təlimlərə başlayıb. Təlimlər sentyabrın 20-sinə qədər davam edəcək. Hərbi təlimlərdə 10 min nəfərədək şəxsi heyətin iştirak edəcəyi gözlənilir. Bugün sentyabrın 16-sında Müdafiə Nazirliyinin rəhbərliyi altında Azərbaycan ordusunun müxtəlif qoşun növləri, qisimləri, hərbi birlik və birləşmələrinin iştirakı ilə geniş miqyaslı əməliyyat taktiki təlimləri başlayıb. Müdafiə Nazirliyinin verdiyi xəbərə görə sentyabrın 20-sinə dək davam edəcək təlimlərə 10 min nəfərə dək şəxsi heyət, 100-dən çox tank və digər zirehli texnika, 120 müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yayılım ateş sistemi və mini atanlar, 20-yə dək ordu və cəbhə aviasiyası və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunub. Rusiya Daxili İşlər Nazirliyi mətbuatda olduqca maraqlı siyahı təqdim edib. Belə ki, Nazirlik ölkədə olan aktiv qanunu oğruların siyahısını tərtib edib. Birinci yeri təbii ki, gürcülər, ikinci yeri isə ruslar tutur. Azərbaycanlı qanun oğrular isə siyahının 5-ci pilləsində qərarlaşıb. Rusiya Daxili İşlər Nazirliyinin məlumatına görə, Rusiyada yaşayan azərbaycanlı qanunu oğruların əksəriyyəti elə Rusiya vətəndaşıdır. Rusiyanın Daxili İşlər Nazirliyi ən aktiv qanunu oğruların siyahısını açıqlayıb.
Siyahıya 432 nəfər daxildir. Nazirliyin açıqlamasına görə onların 318 nəfəri azadlıqda, 114 nəfəri həbsdə, 31 nəfəri istintaqda, 19 nəfəri isə axtarışdadır. Qanuni oğruların sayına görə Rusiyada lider mövqeyi gürcülər tutur. Azərbaycanlılar isə siyahının 5-ci yerindədir. Rusiya və Ukraynanın Daxili İşlər Nazirliyi ən nüfuzlu və təhlükəli qanuni oğru qismində Lotu Qulu ləqəbli Nadir Səlifovu görürlər. Azərbaycanlı lotuların əksəriyyəti Rusiya vətəndaşıdır. Onların arasında ən zənginlər Nadir Səlifov, Yusif Əliyev, Vaqif Süleymanov, Əli Heydərov və Rəşad İsmayılovdur. Lotu qulunun gəlir mənbəyi Rusiyadakı ticarət obyektlərindən alınan xərac və zəngin iş adamlarını girov götürməklə pul müqabilində azad etməkdir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik. Thank you.